yas askerleri turizmden olan Karadeniz'in incisi Batumi. Ya ultra muasir Dubai kimi ya da 2-3 mertebeli binaları olan eyalet bir şehri kimi canlanır. Bu şehirde yeni ile qedimliyin vəhdətini tapa bilirlər. Acar Xaçapurisinin dadına yalnız Batumi'de bakmak lazımdır. Qayığa benziyor, hatta ona Qayıq Xaçapuri de deyirlər. Bizimkilerin öz istirahatını bu şehirde keçirmesinin sirri nədədir? Bir tarafta yaşla bürünmüş dağlar, diğer tarafta Qaradəniz. Batumi Delfinariumu, Əli və Nino abidəsi, Gürcü şarabları, bütün bunlar turnenin Batumi səfərində. Son illər bir çox azərbaycanlılar istirahat məkanı olarak Batumi şəhərini seçirlər. Elə mənim özüm də keçən yay ailəmlə birgə bir həftədən çox bu şəhərdə olmuşdum. Hətta məndən sonra təəccüblə soruşurdular. Bu qədər gözəl yerlər varkən niyə məhz Batumini seçdin? Cavab isə çox sadədir. Gürcülər çox ağıllı tərpənib bu şəhəri Qafqazın turizm mərkəzinə çevirməyi bacarıblar. Hər cəhətdə münasibliyinə görə bizimkilər Batumiyə ildən ilə daha çox maraq göstərirlər. Bu dəfə isə mən bir qrup jurnalist və bloqerlə birgə Batumidə Muxtar Respublikanın turizm departamentinin qonağı idim. Bizi 3-4 gün ərzində Acaristanın fəxr ediləsi turizm infrastrukturu, görməli yerləri, kulinariyası ilə tanış edirdilər. Acaristan Gürcüstan tərkibində Muxtar Respublikadır. Bu qurumun turizm departamentinin əsas vəzifəsi Batumi və onun ətrafını qonşu ölkələrin potensial turistlərinə tanıtmaq, Acaristana turizm axınını təmin etməkdir. Acaristanlılar öz vətənini çox sevirlər. Onun nemətlərinin qədrini bilirlər. Bilirlər ki, qonaqları xoş üzlə qarşılayıb, onlar üçün hər cür şərait yaradıb, qulluğunda durmasalar, heç kəs ora gəlməyəcək və kiçik respublika böyük gəlirlərdən məhrum olacaq. Ona görə də təkcə Qara dənizlə kifayətlənmirlər. Ətraf gözəl dağlardır. İstirahat üçün unikal şərait var. Rəngarəng flora və fauna, mədəni tarixi abidələr. Burada kəndləri də turizm biznesinə cəlb etməyi bacarıblar. Gözəl bağları, xalq sənətkarlığı, əl işləri, balıqçılıq, dağlara yürüyüş, ekoloji təmiz məhsullardan hazırlanmış yeməklər, qısası gürcülərdən bizim öyrəniləsi çox şey var. Mən hələ şərab turizmini demirəm. Bəli, gürcülər bunu da ediblər. Şərabçılıq ənənələri burada çox qədimdir. İnsanlar bu sənəti atadan oğula ötürürlər. Gələn qonaqlar şərab hazırlanması ilə tanış olur, onların dadına baxır, gedəndə də alıb özü ilə aparırlar. Acaristanda hətta qış turizmini inkişaf etdirmək üçün də potensial var. Dağların orta hündürlüyü 2000-2500 metrdir və son illər burada dağ xizək kurortlarının yaradılmasına da başlanılıb. Müasir Batumini tam cəsarətlə Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin əsəri hesab etmək olar. 2004-cü ildə Acaristanın avtoritar rəhbəri Aslan Abaşıdzeni vəzifəsindən istifa verməyə təhrik etdikdən sonra Saakashvili Batumini Qaradənizin ən konfortlu və müasir turizm mərkəzinə çevirəcəyinə söz verdi. Bir müddət keçdikdən sonra həm Gürcüstan, həm də Avropa və Birləşmiş Ştatların vəsaiti hesabına Batuminin dəniz sahilində bir-birindən gözəl otellər inşa edilməyə başladı. Şəhər infrastrukturu yeniləndi. Turistlər Batumiyə axışmağı başladılar. Artıq Batumini tanımaq olmurdu. Elə fərqli dizaynlı, cəsarətli futuristik binalar tikilirdi ki, bu şəhəri bəzən Dubaya da bənzədirdilər. Mikhail Saakashvili Batumini ultra müasir Avropa səviyyəli bir kurorta çevirmək istəyirdi. Onun gedişindən sonra isə bir çox layihələrdən imtina ediblər. Amma tikilən tikilib və indi Batumi gələn qonaqlar qarşısında ya ultra müasir Dubai kimi ya da 2-3 mərtəbəli binaları olan əyalət bir şəhəri kimi canlanır. Tikinti bir anda olsun dayanmır. Şəhər aktiv surətdə genişlənir, yeni binalar inşa olunur. Şəhərlə tanışlığımız Avropa meydanından başlayır. Buranı yəqin ki, qədim Batuminin ürəyi hesab etmək olar. Geniş meydanın ətrafında qədim üslublu binalar tikilib. Meydanın ortasında isə Yunan mifologiyasının qəhrəmanlarından olan Medeyanın heykəli yer alır. Batumi çox maraqlı bir şəhərdir. Maraqlı olan da nədir ki, son zamanlar tikilən binaların hər biri tarixi üslubda tikilir. Yeni binalardır, amma tarixi üslubda və hər biri də belə deyək də yalançı tarix, pseudo tarix formasındadır. Bax gördüyünüz, bax bu bina bir fikir verin. Bu binanın yerində əvvəllər şəhər kinoteatrı yerləşirmiş, amma indi şəhər rəhbərliyi belə qərara gəlib ki, belə bir bina tiksin və gördüyünüz bu bina
İtalya üslubundadır, İtalya memarlığı üslubundadır. Amma yəqin ki, şəhər sakinlərinin və gələnlərin hamısının xoşuna gəlir. Şəhərin düz mərkəzində gözümüzə Azərbaycan bayrağı sataşır. Məlum olur ki, Azərbaycanın Batumidəki baş konsulluğu məhz bu meydanda yerləşib. Batumi Acaristan Respublikasının paytaxtı idi 2004-cü ilə qədər. Həmin tarixdən sonra isə Batumi bu respublikanın, Muxtar Respublikanın mərkəzi şəhəridir. Amma buna baxmayaraq bu şəhərdə bir sıra ölkələrin konsulluqları var. Həmçinin də Azərbaycanın. Bax, şəhərin çox gözəl bir yerində və gözəl bir binada Azərbaycanın konsulluğu yerləşib. Bizim bayrağımızı da görmək ölkənin, dünyanın müxtəlif yerlərində çox qürur vericidir. Şəhər balaca olduğundan rəhbərlik burada nəqliyyat növü kimi velosipedə önəm verir. Amma yerli əhali daha çox maşında gəzmək istəyir. Batumidə təkcə bulvarda deyil, şəhərin küçələrində də velocığırlar quraşdırılıb və hətta belə velostendlər də var, velosipedi burada kiraya götürüb. Həm yerli sakinlər, həm turistlər bundan rahat istifadə edə bilərlər. Kiraya götürürsən, kartla pulunu ödəyirsən və şəhər küçələrini velosipedlə gəzirsən. Batuminin qədim hissəsində yeni, hündür mərtəbəli binalar görməzsən. Burada köhnə evləri pseudo-qədim üslubda yenidən bərpa edirlər. Və sənə elə gəlir ki, bu bina neçə yüz ildir ki, burada dayanır. Küçələr ensizdir, iki maşın güclə keçir. Batuminin qədim hissəsi, bax belə, çox maraqlı, gözəl iki mərtəbəli binalardan ibarətdir. Şəhərin qədim hissəsində köhnə binalar ümumiyyətlə sökülür, yeniləri ilə əvəzlənir. Amma bunu elə edirlər ki, Batuminin əsl gözəl siması itməsin. Yoldan keçən bir nəfərdən Batumilərin necə yaşadığını, turizm gəlirlərinin onların həyat səviyyəsinə təsir etməsi ilə maraqlanıram. Yaxşıdır. Xaraşo? Hələlik yaxşıdır. Amma turist indi azdır elə bir, hə? Var, amma turist mövsümündə olduğu qədər deyil. Bəs şəhər cəmaatının yeni tikililərə münasibəti necədir? Bəli, çoxlu binalar tikilir. Bu da lazımdır də. Turizmin inkişaf etməsi əhalinin yaşayış səviyyəsinə təsir edib? Əlbəttə, turizmdən çox şey asılıdır. Əhalinin gəlirləri, həyat sürəti, həyat şəraiti. Bura elə şəhərdir ki, burada turizmdən başqa digər gəlir sahələri demək olar ki, yoxdur. Bütün bunların Saakashvili tərəfindən yaradıldığını demək olarmı? Yox, niyə ki? Əvvəllər də Batumi turizm şəhəri idi. Amma yenilənmə olmalıdır, təbii ki. Dediniz ki, siz türkçə danışa bilirsiniz. Bu dili hardan öyrənmişsiniz? Mənim hələ babam türkçə danışırdı. Və o mənə öyrətmişdi. Osmanlı dövründən. Onda imkan varsa türkçə bir şey deyin. Nə istərsəniz deyər bilərsiniz. Nə istərim? Yaşamaq istərim. Nə istərim? Yaşamaq istərsin. Buradan bir salam göndərin Azərbaycana. Azərbaycan deyirsiniz? Salam, salam. Söylə salam. Oldu, çox sağ olun, təşəkkür. Akak basabud? Sergo. Sergo. Spasibo. Bəcəl.
Batumi uzun müddət Osmanlı İmperiyasının tərkibində olub. Burada çoxlu müsəlman yaşayır. 1877-78-ci illərdə Rusiya-Türkiyə müharibələrindən sonra Rusiya alır bu torpaqları. 1921-ci ilin mart ayında isə türklər tərəfindən ələ keçirilir. Ancaq bu hal uzun çəkmir. 16 mart 1921-ci ildə imzalanan Moskva müqaviləsinin şərtlərinə əsasən əhalisi müsəlman acarlardan ibarət olan bölgəyə muxtariyyət verilməsi qarşılığında şəhər Gürcüstana təhvil verilir. Batumi də yeni qurulan Acaristan Muxtar Respublikasının mərkəzi şəhəri olur. Batumi turist şəhəri olduğu üçün burada süvenir dükanları da çoxdur. Nə satılır? Milli paltarlı, bax belə kiçik kuklalar. Daha sonra Stalin şəkli vurulmuş fincanlar. Stalin Gürcüstandan olub, ona görə də indiyənə qədər də onun şəklində olan fincanlar çox populyardır. Daha sonra müxtəlif maqnitlər, hətta rusların matroşkası da var burada. Fərqli dizaynda olan binalar əsasən dəniz sahilində ən prestijli yerlərdə tikilir. Məsələn, bu bina kimi. Batuminin ən maraqlı binalarından biri bax bu binadır. Vaxtilə Texnologiya Universiteti üçün nəzərdə tutulan bu bina Gürcüstanın daxili maliyyəsi və Amerika vəsaiti hesabına tikilib və deyilənə görə bütün Qafqazın ən hündür binasıdır. Hündürlüyü 200 metrədən artıqdır. Amma indiyənə qədər tikilib tam başa çatdırılmıyor. Saakashvili istəyirdi ki, bu binada Texnologiya Universiteti yerləşsin. Amma bu istəyini yerinə yetirməyə müvəffəq olmadı. İndi Respublika rəhbərliyi bu binanın hotel kimi xarici şirkətlərə icarə vermək niyyətindədir. Batumi çox qeyri-adi bir yerdir. Təbiət buranı yaradarkən heç nəyi əsirgəməyib. Fikir verin, bir tərəfdə yaşla bürünmüş dağlar, digər tərəfdə Qara dəniz, bu bir tərəfdə isə Batumi şəhəri. Batumi bulvarının tikintisinə 1881-ci ildə başlanılıb. O vaxt şəhər qubernatoru Almaniyadan gələn bağbanlar Ressel və Reyerə sahil boyu yaşıllıqlar salmağı tapşırır. Hazırda Batumi bulvarının uzunluğu 7 kilometrə çatır və şərti olaraq köhnə və yeni bulvara bölünür. Batumi bulvarı şəhərin vizit kartıdır. Turistlər bu yeri çox sevirlər. Şəhəri bu bulvarsız təsəvvür etmək olmaz. Yay aylarında bu bulvar şəhər qonaqları ilə dolur. Ən cəlb edici məqam da odur ki, çimərliklər hardasa şəhər kənarında deyil, məhz Batuminin mərkəzində, bulvarda yerləşib. Son illər bulvarda bir-birindən maraqlı tikillər, heykəllər, kompozisiyalar qurulur. Onların arasında ən maraqlısı könlümüzə, adı qulağımıza xoş olan Əli və Nino abidəsidir. Əslində müəllif məhəbbət abidəsi qurmaq istəyib, amma kimsə bu kompozisiyaya Əli və Nino adını verib. O qədər xoş gəlib ki, elə belə də qalıb, Əli və Nino. Son dəfə Batumiyə yayda gələndə mən bu abidəni görməmişdim və etiraf edim ki, ilk dəfə onu görəndə o qədər də xoşuma gəlmədi. Bir-birindən aralı duran dəmir kompozisiya. Heç belə də sevgi abidəsi olar. Lakin bir neçə dəqiqə keçəndən sonra mənim məlum oldu ki, oğlanla qız hərəkət edir, bir-birinə yaxınlaşır və bütövləşir. Elə abidənin özəlliyi, gözəlliyi də bundadır. Cansız dəmir parçaları ilə sevgini belə canlandırmaq, həsrəti və sevgililərin qovuşmanı ifadə etməyi. Bir müddət bundan əvvəl azərbaycanlı gənclə Gürcü qızının sevgisini tərənnüm edən bu abidənin yerindən götürülməsi daha olmayacağı barədə şayiələr yayılmışdı. Nə yaxşı ki, bu xəbərlər doğru çıxmadı. Əli və Nino abidəsinin taleyindən nigaran qalan soydaşlarımızı əmin etmək istəyirəm ki, abidə yerini dəyişsə də sağlamdır, yeni bir yerdədir və hətta hər 7 dəqiqədən bir abidə Əli və Nino bir-birləri ilə hətta fırlanıb görüşürlər də. Əsas gəliri turizmdən olan Qara dənizin incisi Batumi. Ya ultra müasir Dubai kimi, ya da 2-3 mərtəbəli binaları olan əyalət bir şəhəri kimi canlanır. Bu şəhərdə yeni ilə qədimliyin vəhdətini tapa biliblər. Acar Xaçapurisinin dadına yalnız Batumidə baxmaq lazımdır. Qayığa bənziyir, hətta ona qayıq Xaçapuri də deyirlər. Bizimkilərin öz istirahətini bu şəhərdə keçirməsinin sirri nədədir? Bir tərəfdə yaşla bürünmüş dağlar, digər tərəfdə Qara dəniz. Batumi Delfinariumu, Əli və Nino abidəsi, Gürcü şərabları, bütün bunlar turnenin Batumi səfərində.
Digər Batumidəki maraqlı tikili bax bu Əlifba qülləsidir. 130 metrlik bu dəmir konstruksiyada Saakaşvilinin dövründə tikilib, üzərində Gürcü əlifbasının 33 hərfi əks olunub, həkk olunub və bu tikili də təəssüf ki, istifadəsiz qalıb. Bu qüllə turistlərin şəhəri izləyə bilməsi üçün restoran kimi fəaliyyət göstərməli idi. Amma 3 il keçsə də hələ ki qüllə restoran müştərilərin üzünə açılmayıb, öz sərmayədarların yolunu gözləyir. Nə qədər təəccüblü olsa da, Batuminin şəhər kimi inkişaf etməsində Azərbaycanın da rolu var. Çünki Çar Rusiya zamanı bizim neftimiz buradan daşınırdı və bu tranzit xidmətə görə şəhər böyük mənfəət əldə edirdi. Batumi dəniz limanı şəhəridir. Şəhər 19-cu əsrin sonu 20-ci əsrin əvvəlində öz sürətli inkişafına görə məhz dəniz limanına borclu olmalıdır. O zamanlar Azərbaycan neftini buraya daşıyıb və daha sonra tankerlərə doldurub xaricə satmağa aparırdılar. Bulvarda müharibə və əmək veteranları üçün xüsusi klub yaradıblar. Yaşlı insanlar bura yığışıb şahmat, nərd, domino oynayır. Batumi həm də bəxtini sınamaq istəyənlərin şəhəridir. Buna görə oranı Qafqazın Las Vegas adlandırırlar. Buradakı kazinoların sədasına Türkiyədən, qonşu ölkələrdən axışıb gəlirlər. Bulvarı başdan başa velosipedlə gəzmək olar. Və bir də əlbəttə musiqili fontanlar. Bu ovsunlayıcı tamaşaya baxmaqla doymaq olmur. İndi musiqili fontanlarla heç kəsi təəccübləndirmək olmaz. Bir çox şəhərlərdə var. Amma Batumidəki musiqili fontan bir başqadır elə bir. Elə orada səslənən musiqilər nəyə desən dəyər. Hətta o qədər xoş oldu ki, qrup üzvləri ritmik musiqinin sədaları altında rəqs etdilər. Bütün Qafqazda olduğu kimi Gürcüstanda da qonaq qarşılamağı bacarırlar. Bu neçə gündə o qədər bizim üçün süfrə açdılar, o qədər yeni kulinariya kəşfləri etdik ki, artıq sayını da itirdik. Gürcülər hətta restoranlarda da öz milli folklorunu, mədəniyyətini təbliğ edirlər. Qonaqlar yerli mətbəxin təamlarını dadmaqla yanaşı, gürcü musiqilərini dinləyir, rəqslərini izləyir. Bu proqramları hazırlayan restoranlar Batumidə də çoxdur. Acarıstan mətbəxinin şah yeməyi yəqin ki, acar xaçapurisidir. Əgər siz onun dadına Batumidən kənarda baxmısınızsa, deməli heç onu yeməmsiniz. Çünki acar xaçapurisini mütləq Batumidə yemək lazımdır. Xaçapuri gürcü dilindən tərcümədə xaço, kəsmik və puri çörək deməkdir. Gürcüstanda onun çoxlu növləri var. Hər bölgənin, hər əyalətin xaçapurisi də fərqlidir. Acar xaçapurisi digər xaçapuri növlərindən nə ilə fərqlənir? Formasına görə fərqlənir. Qayıq formasında olur. Xəmiri də fərqlidir, içliyi də başqa cürdür. İnnaçinka тоже отличает. Burada yalnız acar xaçapurisi hazırlayırsınız? Yox, imereti, migrel xaçapuriləri hamısından bişiririk. Zakazda, zavisimiz. Bəs xaçapurinin içliyi nədən ibarətdir? Acar xaçapurisinin içliyi imereti pendiri və migrel sulugunisindən ibarətdir. Suluguni də pendirdir də? Hə, amma adı elə gedir, suluguni. Gürcü xaçapuriləri müxtəlifdir, həm içliyinə görə, həm də ki xəmirinə görə fərqlənir. Bax, bu görürsünüz, qayığa bənziyir, hətta ona qayıq xaçapuri də deyirlər. Acar xaçapurisi, bax, bu formada olur.
Acar xaçapurisini pişirmək üçün xəmrin ortası açılır və ora pendir qoyulur. Əvvəlcə içindəki pendirlə çörək ilə pişirilir ki, artıq qabığı qızarır. Amma içindəki xəmir hələ də duru olur. Sonra onu sobadan çıxarıb, xəmri səliqə ilə çörəyin içindən çıxarırlar, üstünə bir yumurta vurub yenə də sobaya göndərirlər. 1-2 dəqiqəlik. Acar xaçapurisinin xəmirini ona görə çıxarırlar ki, o çox kalorili olmasın. Bu yemək növünü günəşə bənzədənlər də var, qayığa bənzədənlər də. Mütləq xəmiri çıxarılmalıdır, ya saxlamaq da olar. Kim necə istəyir, o cür də sifariş verə bilər. Xəmirlə mədə üçün çox ağır olur. Ona görə də xəmiri çıxarırıq. İnteresni forma получается. Как солнышко такое. Лодкая дохшир, кайга дохшир. İçində imereti pendiri, bir də ki suluguni var. İkində bu da da var. O da da тоже нужно. Кушать тоже надо уметь. А кушать тоже надо. Научите. Yumurta sarısını içine koymanın da öz kaydası var, he sen de ben. Görürsen. Ne yaptın da sen de bacana? Öz de acımışam, aca. Bir pişirmek de çetildi, yemek de. Böyle yemeğin ortası. Вот это тоже у нее получилось. Который с разбитым яйцом. Дайте мне, пожалуйста. Hello. Sənki daşı qəşən görsən. Sən get, dur. Sən get. Acar xaçapurisi artıq hazırdır. Gördüyünüz kimi onlar təkcə formasına görə yox, həm də içliyinə və üstündəki o yumurta sarısına görə də fərqlənir. Deməli, bunun yemək qaydası da səndə müxtəlifdir. Nə edirsən? Bu qayığın bir parçasını burdan əlinlə kəsirsən, daha sonra suluguni, doğranmış suluguni və imereti pendirinin və üstündə yumurta sarısının bax bu içliyə toxundurub, ondan sonra isti-isti yiyirsən. Və gözəl, həddən artıq çox zövq alırsan. Çünki Gürcüstan mətbəxi həddən ziyadə müxtəlifdir, gözəldir. Təsadüfi deyil ki, bu yaxınlarda Gürcüstan öz kulinariyasına, milli kulinariyasına görə ən cəlb edici turist ölkələrindən biri seçilib. Əhəmiyyətli yerlərdən, lider yerlərdən birini tutub. Məhz bax bu gözəl kulinariya şedevrlərinə görə. Əla, götürüm gedim yeməyə. Sufraya isti-isti gələn acar xaçapurisinin üstünə mütləq kərə yağı da qoymaq lazımdır. Onsuz onun dadı o qədər də gözəl olmuş. Xaçapuri o qədər doyumlu bir yemək növüdür ki, onu yiyəndən sonra daha başqa heç nəyə gərək yoxdur. Axşama da sizi acmağa qoymayacaq. Batumililərin öyündükləri və çox sevdikləri yerlərdən biri də delfinariumdur. Batumi delfinariumu doğrudan da gözəl, müsbət enerji ilə dolu bir yerdir. Delfinlərin suyu tərtəmiz, onlara qulluq yüksək səviyyədədir. Deyirlər ki, bu heyvanlar çox həssasdırlar, səmimi sevgini ayırd edə bilir və öz təlimçilərinə çox öyrəncəlidirlər. Təlimçilər də onları çox sevir və hər birinə diqqət göstərirlər ki, ayrı seçkiliyi olmasın. Yay aylarında bu delfinlərin işi çox olur. İndi isə onlar məzuniyyətə çıxıblar, həftədə cəmi bir dəfə tamaşa göstərirlər. İstirahət çox etmişdilər, güclərini toparlamışdılar, yenədir. Amma delfinlər kiçik jurnalist qrupuna elə səylə, coşqu ilə şou nümayiş etdirir. Xoşlarına gəlmək istəyirdilər ki, buna etinasız qalmaq mümkün deyildi. Və
Əlbəttə Batumi Delfinariumu 1974-cü ildən fəaliyyət göstərir. Çox məşhurdur turistlər arasında. Hər il yayda burada hər gün bir neçə dəfə tamaşalar olur. Və çox maraqlıdır ki, bu delfinlər Qaradəniz sahillərindəndir, Qaradənizdəndirlər. Deyirlər ki, heyvanları əhilləşdirəndən sonra onlara hər gün zorla müxtəlif hərəkətlər etməyə məcbur edirlər. Bu fikir delfinlərə aid deyil. Onlar delfinariumda həqiqətən də çox xoşbəxt həyat sürürlər və öz sevinclərini, müsbət aurasını bura gələnlərlə bölüşürlər. Delfinariumun düz yanında, Süni Gölün sahilində zoopark yerləşib. Düzdür, bura Singapur və London zooparkı deyil, amma kiçik, çox rahat bir heyvanxanadır. Yaxınlıqdakı bağ da heç kəsi eytinasız qoymur. Balaca, çox rahat bir park. İmperator 3-cü Aleksandr da hələ 1888-ci ildə Batuminin qonağı olarkən bu bağa heyran qalıbmış. Hətta imperator öz əlləri ilə burada ağac da əkib. 132 yaşlı ağac bugün də bağda qorunub saxlanır. Hətta bir müddət imperatorun şərəfinə bu park Aleksandr bağı da adlandırılıb. Ölkənin turizmdə geniş istifadə edilən məhsulu adı dillər əzbəri olan Gürcü şərabıdır. Şərabçılıq ənənələri Gürcüstanda çox qədim dövrlərə gedib çıxır. Deyilənə görə 7-8 min il bundan əvvəl də bölgə insanları üzüm yetişdirib çaxır hazırlamaqla məşğul olublar. Gürcü çaxırının kvevri, yəni gil bardaqda hazırlanma texnologiyası UNESCO-nun qeyri-maddi mədəni irs siyahısında yer alıb. Qərb regionlarında ən qədim şərab hazırlanması ocağı məhz Acarıstandadır. Ona görə təsadüfü deyil ki, Batumiyə gələn turistlər əsl Gürcü şərabının dadına baxmaq imkanı da əldə edirlər. Acar şərab evində olduğu kimi, bu restoranın özəlliyi zirzəmidə şərab anbarının olmasındadır. Burada çox illik şərablar saxlanılır. Ən məşhuru Çixaveri üzüm sortundan hazırlanan Çəhrayı Portofranco çaxırıdır. Şərabçılıq Gürcüstanın ən qədim sənət növlərindən biridir və bir çox restoranlarda, şərab təqdim edilən restoranlarda, bax belə zirzəmilərdə, bax belə çəlləklərdə şərab saxlanılır. Burada şərabın hazırlanması texnologiyasını öz gözlərinizlə görə bilərsiniz, müxtəlif Gürcü şərablarını dequstasiya edə bilərsiniz. Bu restoranda regionun çaxır istehsalçılarının maraqlı eksponatları toplanıb. Bu çən taxtadan hazırlanıb. Onun 250 ildən çox yaşı var. Burada bu çəndə üzümü qarışdırıb, sonra ayaqlarla sıxırdılar. Aşağıdakı dəlikdən üzümün şirəsi çıxırdı. Daha sonra bir neçə aya üzüm gecə ilə qalır, daha sonra onu gil bardaqlara tökürdülər. Bardaqları da yerə bastırıb, aylarla orada saxlayırlar. Batumi ilə daha bir görüşümüz olacaq. Növbəti bölümdə biz şəhərin yeni, bir-birindən fərqli dizaynda inşa edilmiş binaları ilə tanış olacaq. Məşhur botanika bağında gəzəcəyik. Ağaclar dərməyə ehtiyac yoxdur, yer o qədər dağılıb ki, subtropik zonada mandarin dərmədən onda dayana olur. Roma İmperiyasının Gürcüstandakı yadigarı Qonio qalasını ziyarət edəcəyik və Gürcüstanda kənd turizminin nə olduğunu biləcəyik. Mənə həmişə maraqlı gəlir ki, Gürcülər nəyə görə süfrə arxasında oturub yeyib içəndən sonra başlayırlar xorla oxumağa. Yenə də hardasa görüşərik. Salamat qalın.